Xəzərlə Ənkəranın getirməsi olan Elşən Rızazadə son iki mövsümü Bakı klubunun heyətində keçirəndən sonra yenidən hazırki mövsümün əvvəlində doğma komandaya qayıdıb. Meydanın mərkəzində çıxış eləyən Elşənin əsas mövqeyi hücuma meyilli yarı müdafiəçi olsa da, o dayaq zonasında da oynaya bilir. Mövsümün əvvəlində Xəzər Lənkərana qoşulan Elsevər Bəkirzadə artıq əvəzedicilərin yay toplanışında özünü yaxşı tərəfdən göstərə bildi. Dəqiq ötürmə bacarığına malik Elsevər, heyətdə olan gənclər arasında ən kreativ futbolçulardandır. Bununla yanaşı məhsuldarlığı ilə də seçilən yarım müdafiəçi mövsümün ilk yarısında əvəzedici komandada 6 qola imza atıb. Nurxan Mənsimzadə komandamıza yayda Interdən qoşulub. Nominal hücumçu olan Nurxan mövsümün əvvəlində əvəzedici heyətin Neftçi və Qarabağa qalib gəldiyi maçlarda vacib qolların müəllifi olub. Sonradan ciddi zədə alan forward 2 aya yaxın yaşıl meydanlardan kənarda qalıb. İndi isə Nurxan optimal formasını qaytarmağa yaxındır. Thank you.